Çin hökuməti İrandan neft alışını dayandırıb. Axaraz xəbər verir ki, bu məlumatı Wall Street Journal qəzeti öz mənbələrinə istinadən yayıb. Qəzet Pekinin bu addımı ABŞ sanksiyalarından qorxduğu üçün atdığını bildirib. İran parlamentinin İqtisadiyyat Komissiyasının üzvü Rəhim Zarinin sözlərinə istinad edən qəzet demək olar ki, Tehranın neft satışının dayandığını vurğulayıb. Artıq təkcə böyük korporasiyalar yox, İranın ümid bəslədiyi elə də böyük olmayan özəl şirkətlər də neft almaqdan imtina ediblər.